Amerikalı kongresmen əgər belə separatçıları belə dəstəkləyəndirsə, Ukrayna öz ərazisində separatçıları heç həbs eləmir. Harada tutdu, orada öldürür. Hansısa əməliyyatlar aparır, bu yaxınlarda yenə oldu Kherson vilayətində və Zaporojye vilayətində separatist dəstələrin və nümayəndələrini, Rusiya tərəfindən separat qurumlara rəhbərlik təyin olunan və yaxud da keçmiş Ukrayna vətəndaşları hansılar ki, düşmən tərəfinə keçmişdilər və orada Donbasda, Zaporojye'da, Xersonda, Kırım'da Rusiyanın siyasətini, separatist siyasətini yürüdürdülər. Onları harada tutur, orada məhv edir. Və Qərb də buna alqış tutur. Qərb mətbuatı da bununla bağlı heç bir qınayıcı məlumatlar yaymır. Heç bir Qərb siyasətçisi də Ukraynaya demir ki, sən niyə separatçıları məhv edirsən? Azərbaycan mədəni şəkildə bunları həbs edir. Yəni çox beynəlxalq hüquqa uyğun olaraq da, milli hüquq qaydalarına uyğun olaraq da onları həbs edir. Və burada Qərb siyasətçilərinin doğrudan da keyfiyyət göstəricilərinin getdikcə aşağı düşdüyünü təəssüflə bir daha vurğulamaq istəyirəm. Çünki onlar anlasaydılar, bölgəni tanısaydılar, ümumiyyətlə proseslərdən bir erməni lobbisinin gözü ilə yox, normal siyasətçi və analitik gözü ilə baxsaydılar, bəzilərindən təbii ki söhbət gedir, onlar anlamalıydılar ki, o separatçı rejimin, o cümlədən Vardanyanın həbsi ən çox zərbəni Rusiya vurdu. Rusiya istəmirdi onların həbsini, hər cəhdlədə onları çıxartmağa cəhd göstərdi müxtəlif formalarda, amma Azərbaycan tərəfi öz dediyinin üstündə durdu. Və həmin separatçıları Azərbaycanda, Azərbaycan və beynəlxalq hüquq normalarına uyğun olaraq həbs elədi. Yaxşı, onda belə çıxır ki, elə həmin adam Şvid və başqa qərb siyasətçiləri Rusiyanın mı gündəliyini oynayır? Kremlin mi əkməyinə yağ sürtür? Yəni, Rusiya ilə birgə mi davranmağa çalışır? Yəni, bunları bir anlatan lazımdır qərb mediasında. Biz təbii ki, görüşlərimizdə, indi hansı səviyyədə olursa, jurnalistik olsun, diplomatlar olsun, bəzi məmurlar olsun qərb ölkələrindən bunu anlatmağa çalışırıq. Kifayət qədər anlayanlar da var yeri gəlmişkən. O demək deyil ki, heç kim anlamır.